Polat Gayradi derecede bir fenomenal bir insaniydi. Ben bütün hayatımı yitirdim. Ama son illerde o cür hönkürü bağlamağım yadıma gelmiş. 7 gündür tanıyanların, bilenlerin hiçbirimizin gözümüzün yaşı kurmuş. Ölmeli oğlan öldü. Həmişe atama öz sevgimi bildirmişim, çok istedim demişim. Ona layık bir insan oldum ama kaş axırıncı dəfə ayrılmasın evvel bir dəfə də deyərdim. Kirayələrdə qala-qala döyüşlərdə iştirak edən, sağ ikən adına post olan general. Aprel döyüşlərində göstərdiyi şücaətə görə Polad Həşimov medallarla təltif olundu. Daha sonra ona Cənab Ali Başkomandan İlham Əliyev tərəfindən ən ali rütbə olan general rütbəsi verildi. Ayrıca Polad Həşimov evlə təmin olundu. Amma həmin evi şəhid ailəsinə bağışladı. 45 yaşlı general-mayor Polad Həşimov sadə, fədakar, vətənə sözün əsl mənasında canını fəda edən qəhrəman idi. Əskərləri ilə daim sıx təmasda olan, onlar üçün yaşayan Polad Həşimov təmtaraqlı, bərli-bəzəkli söhbətlərdən həmişə uzaq qaçırmış. O sevgisini yalnız əməlləri ilə göstərirdi. Necə ki, göstərdi. Onun haqqında bilmədiklərimiz isə şəhadətindən sonra deyildi, yazıldı və bu əhvalatlar xatirələrə çevrildi. Öz zabit maaşı ilə əskərləri televizor alırdı, əskər kazanmasına. Öz zabit maaşı ilə yüksək dağlarda olan əskər blindajlarını, kazarmalarını təmir edirdi. Bu adamın son qəpiyi də ancaq hərbiyə xərclənirdi. Döyüş mövqelərinin təminatına məşğul olanda elə olub ki, düşmən müşahidə edən ərazidən ki, keçməli olublar, sürücü maşını dayandırıbdır. Hər ikisinin həyatının təhlükə ilə əlaqədər var. Bu zaman görüb sürücü maşını dayandırır, deyir, niyə? Niyə dayandırdın? Deyir, bəs düşmən müşahidə edir, hava biraz duman olsun, gedir. O da küləyini çevirib, qapının qapıya tərəf, maşının qapısına tərəf ki, sürüb, qoy atılan güldə birinci məni deyirsin. General-mayor iyul ayının 14-də Tovuz istiqamətində baş verən şiddətli döyüşlər zamanı erməni işğalçılarının hücum cəhdinin qarşısını alarkən həlak olur. Günlərdir böyükdən kiçiyə hər kəs Polad Həşimov haqqında yazılan xatirələrini oxuyur, paylaşır. İnsanları onu yaxından tanımamaq, onu yazılarda təsəvvür etmək yandırır. Generalın ölümünü eşidən insanların onun yaşadığı evinin qarşısına toplaşmağı və bu izdiham buna nümunədir. Artıq general-mayor Polad Həşimovun şəhid olmasından günlər keçib. Onun böyüdüyü evə getməyə nə qədər cəhd etsəm də alınmırdı. Özümü hazır hiss etmirdim. Bəlkə də özümü bu yüksəklikdə görə bilmirdim. Nəhayət, bugün onun yaşadığı, böyüdüyü evə gələ bildim. Özü kimi sadə, təmtaraqdan uzaq, ruhu kimi isti evinə.
Evin hər tərəfi yalnız özünün şəkilləri ilə bəzənmişdi. Günlərdir yemək yiyə bilmədiyi, ürəyinin yanğısını söndürmək üçün yalnız su içdiyi ananın isə üzünə baxmaq dünyanın ən ağır işi idi məncə. Əlli dəfə o qapıya gəyirəm, səhərə kimi mən yatmıram. Bura gəlirəm, oraya gəlirəm. Qapıya çatanda elə bil ona nəyəsə deyiləcək sözüm var, qəydirəm dalı. Gəlirəm, danışıram, dizlərimi qoyuram yerə, pıç-pıç orada danışıram. Mən deyirəm, mamam qurba, adam anasının arxasını belə yerə vurardı. Və sən hər gün mənim danışırdın, onu danışdın, 11-i niyə danışmadın? 11-i danışdın, 12-si niyə danışmadın? 12-si niyə danışmadın? Mənim balım. Mən səni belə gözləmirdim. Mən səni gözləyirdim ki, sən general kimi gəlməlisən Bakıya. Sənin sözün, söhbətin çıxıb ki, gəlir Bakıya. Səni gələrsən, Allah qoysa, orada oturarsan, mən balım, belə gəldim. Bax, belə danışırım. Gecələri səhərə kimi, düz büyün 8 gündür. Mən gözümü yummamışam, yuma da bilmirəm. Nə də sudan borç gözmüşsün, istəmirəm, içində yanmıyorum. Hər zaman, hər yerdə seçilən Polad Həşimov məktəbdə də savadı, biliyi ilə seçilirdi. Səmayə ananın dediyinə görə hüquq fakültəsinə hazırlaşırdı. Amma vətənə olan böyük sevgi onu bu yoldan döndərir. 4-cü sinifdə bizim ingilis dil müəlliməmiz vardı, Zəminə müəllimə. O sinif yoldaşlarından soruşanda ki, gələcəkdə kim olacaqsınız? Bir Polad dedi, mən hərbisi olacağım, bir mən dedim, aktyor olacağım. Bir gün qaçı-qaçı məktəbdən gəldi ki, ana, mən şeyə gedəcəm, getmirəm hüquqa, hər məktəbi yerim 92-ci ilə idi. Mən 92-ci ildə. Bəs, atam, niyə? Bəs sən bir belə əlləşirsən, çağırsın, kəllə idi. Bir müəllim uşaqlara dedi ki, tarix dərsini keçəndə, hindi mən kişi o adama deyərəm ki, hərbi məktəbə getsin, başqa məktəbə getməsin, ölkəmizdə müharibə gedir. Mən o sözü uda bilmərəm, Habil müəllim belə deyib, müəllimin adı da Habil idi. Əmin aman qurban sənə, biz kasıb adam o isən, bir belə əziyyət çəkmişsən, oxumusan, dedi, yox, nə danışırsan sən, hərbi və səlam. Bu gedən 92-ci ildə, bu da neçənci il, və səlam. O cibində olan, bəlkə də son qəhbiyini məzuniyyətə gedən əskərə təklif eləyirdi ki, sənin pulun yoxdur, mən səni pulla təmin eləyirəm, get evinə. Yəni, öz cibindən çıxardırdı. İndi bizim o imkansız ailələrimiz, yəni maddiyyəti çatmayan, o yol puluna maddiyyəti çatmayan əskərlərimiz olurdu. Onları pulla təmin eləyirdi ki, o əskər evinə gedib ailəsi ilə görüşə bilsin. Yaşlı Aybəniz, general-mayor Polad Həşimovun qızı. Atasına çox bağlı olduğunu qeyd etdi. Gözlərində hüzün hiss olunsa da, özünü qəhrəman övladı olaraq təqdim etdi bizə. Mərd, cəsur. Onun bütün arzularını qətiyyətlə gerçəkləşdirəcəm deyən Aybəniz atasını belə xatırladı. Atamla bir çox xasiyyətinin üstə düşdüyünü sonradan öyrəndim. Əslində, belə baxıram ki, atamı o qədər də yaxşı tanımıramış. Amma atamla çox gözəl xatirələrim olub mənim. 16 illik xatirələrim, oxuduğumuz kitablar olsun, baxdığımız filmlər, getdiyimiz yerlər, keçirdiyimiz vaxt. Atam çox təhsilə önəm verən, səliqəli, mədəni insan olub yəni. Ondan götürməli çox şey var idi.
Həkim olmamı çox istəyirdim. Olacağım inşallah. Ən çox biz fikir mübadiləsi aparırdıq. Tarixdən olsun, təhsildən olsun. O vaxt Polad'ı tanıyanda, Haşimov'u tanıyanda subay idi, hələ evlənməmişdi. Və onun nə vaxtsa Bakıya məzuniyyətə gəldiyini mən xatırlamıram. Biz tez-tez, deyək ki, ayda 2 aydan bir, 3 aydan bir məzuniyyətə gəlirdik. Amma Polad mülkü həyat üçün yaranmamışdı. Polad hərbi üçün yaranmışdı, hərbi üçün yaşayırdı. Uşaq vaxtından sanki vətəni qoruyacağını hiss edirdi. Sanki vətəni qorumaq üçün dünyaya gəlmişdi. Bəlkə də elə ona görədir ki, hər zaman tapanca, silah bu kimi oyuncaqlarla oynayırdı. Ancaq ağladıyordu ki, məsələn, avtomat alın, avtomat alın. Bu eyni şeyin arasına baxın, cürbəcür iki lüləsi olan avtomatlar, təhlil avtomatlar, əldə balaca belə pistoletlər. Gecə gündə elə bu oyun içində də onu oynayırdı. Dıhadı, əlində pistoleti, oyu qaçırdı, boyu qaçırdı. Göyə atışmadı. Ümumiyyətlə, uşaqlıqdan bu vətənpərvər, ondan sonra avtomatla, dava ilə, atışma ilə, bax belə. Həqiqətən də o xidmətimlə qürur duyuram. O adamla bir yerdə xidmət etdiyimdən qürur duyuram ki, belə bir adam xidmət eləmişim. Çox sadə, çox nəcib, təpədən dırnağa vətənpərvər. Görürsün, mən danışanda General Haşimov demirəm. Generalımız demirəm, Polad deyirəm. Çünki bizim üçün həmişə o Polad idi. Heç vaxt o sadəliyindən, təvazökarlığından uzaq düşmədi. Necə ki, baş leytinant, mən onu tanımışdım, baş leytinant idi. Elə general olanda da Polad həminki sadəlikdə, həminki təvazökarlıqda idi. Belə gün ərzində çox az vaxt ayırırdı, amma nə bilim, onun sevgisini hissedirdik. Uşaq vaxtı çox küsürdük ki, əskərlərini bizdən çox istəyirsən. Həmişə onların yanına gelirsin, amma indi görürüm, kaş elə bir şey deməz. Nə bilim. Çox xoş baxdım, fəxr edirəm. Onun üçün vətən hər şeydən əvvəldə gəlirdi. 45 illik ömrünün daha çox hissəsini əskərləri ilə səngərlərdə keçirmişdi. Hər bir əskərinin qayğısına qalıb, onları göz bəbəyi kimi qoruyurdu general. Bütün şəkillərində həm məğruru idi, həm məğruru idi, həm mülayim idi. Ona görə də deyirdilər ki, əskərlər öz bağası kimi baxırdı. Özü haqqında danışmağı xoşlamırdı. Nə şəkil çəkdirmişiksə də məcbur eləyib onu şəkil çəkdirmiş. Şəkil çəkdirməklə də arası yox idi. Əskərlərlə birgə yiyər, əskərlərlə birgə oturar, onların daim qayğısına qalardı. Mən en sayılı hərbi hissədə ondan birgə xidmət eləmişəm, iki hərbi hissədə birgə xidmət eləmişəm, yəni oxuduğum illərdən əlavə və onun yenə də o qayğı keçdiyini, insanlara qarşı olan münasibətini mən orada görmüşəm. Elə bil, öydə də gəlib oturanda, vay, burdan. Bəlkə də o gəlib bir gün evdə qalırdısa, 20-30 manatlıq kontr istifadə edirdi. Filan yerdə, filan, nə bilim, dərədəki uşaqlara belə baxın, filana belə baxın, uşaqlardan nə xəbər? Ancaq fikri səngərlərdə, uşaqları qorumaq, uşaqları qorumaq. Görüşəndə işdən deyirdi söhbət eləməyik, özümüzdən söhbət eləyək, çəkildiyim serialların fanatı idi. Necə həvəslə baxırdı, elə baxırdı, deyərdin ki, uşaqdır da, bu adam hərbiçidir. Yumoristi var idi, yumoristi var idi, sözü də göydə tuturdu. Polad həm də çox gizli qalardı, bu həm onun hərbiçi olmağından ilə gəlirdi, həm də Poladın özünün xarakteri ilə idi.
Çok maraqlıdır. Polad'ı tanımayanlar belə Haşimov hakkında sosial şəbəkələrdə, mətbuatda elə yüksək fikirlər söylədilər ki, mən oxuyurdum və görürdüm, elə bilirdim ki, bu insanlar Polad'ı çoxdan tanıyır. Bunun da səbəbi var. Çünki bir zabit, bir hərbiçi, sadə bir hərbiçi ola bilər, sadə bir zabit ola bilər. Onun vəzifə səlahiyyəti var. Amma Polad hərbiçi olmağınla yanaşı həm də böyük bir insan idi. Polad qeyri-adi dərəcədə bir fenomenal bir insan idi. Tez-tez danışırdı. Elə gün olurdu ki, iki dəfə zəng atırdı mənə. Çox vaxt olmasa da bir dənə onu soruşurdu ki, atam anam deyirdi mənə. Atam nətərdi, anam nətərdi. Anam nətərsən, anam nətərsən və salam. Anam, vaxtım yox, çox danışmaya. Görüm, arada vaxt eləyə bilsəm, yenə zəng eləyəcəm. Bax, belə. Ancaq sən gər də bu uşağım, ancaq. Səmaya ananın göz yaşları qurumur. Heç nə ilə təsəlli tapa bilmir. Çünki Polad Həşimov bu dünyada onun hər şeyi idi. Onunla ən çox maraqlanan, daim qayğısına qaldığı canının parçası idi. Mən bütün həyatımı itirdim. Mən bütün həyatım boyu həyatımı itirdim. Həyatımı itirdim. Özünü göylərdə hiss edirsən, ən yüksəkdə. Sanki atan dünyanın bütün təhlükələrindən qorunmuş bir yerdədir. Ona heç vaxt heç nə olmayacaq. Mən son illərdə o cür hönkürüb ağlamağım yadıma gəlmir. Çörəlmişəm filan, amma belə hönkürüb ağlamağım yadıma gəlmir. Neçə dəqiqə sürüb heç onu da bilmirəm. Xüsusi olaraq bir şeydə xüsusi deyim sizə. Polad Haşimov, General Haşimovun şəhadəti onu göstərdi ki, Azərbaycanda o ənənə qırılmayıb. Necə ki, 92-ci, 93-cü illərdə bizim gözəl zabitlərimiz vardı, sərkərdələrimiz var idi. Raquf Orucov, Polad Haşimov və bizim digər qəhrəman zabitlərimiz onu göstərdi ki, həmin ənənə qırılmayıb, həmin ənənə davam eləyir. Və bundan sonra da Polad kimi təbii ki, gözəl hərbiçilərimiz yetişəcək inşallah. Səmaya ana o axırıncı dəfə mənə aynı onu danışıb. Aynı onu danışıb mənə. Nə dedi axırıncı dəfə? Axırıncı dəfə heç nə, mənə hal-əhval bildi. Biraz xəstəyim də, mən şəkər xəstəsiyəm. Mama nə tərsən, necəsən, nə cürsən? Demişəm, yaxşıyam. Sonra da biraz da verdim telefonu. Bacısı ilə hal-əhval bildi. Bacısı ilə danışdı və salam, aynı ona. 11-i dedim, gəldim ki, danışmadı. 12-si eşitdim ki, atışma var, Tovuzda dəl oldu. Elə bir kürəyimin arasına, dərimin arasına od tökdülər. 12-si danışdırmadı. 13-ü yenə zəng eləmədi. Allah dedim, vurdum yan. Allah nə oldu? 14-ü səhər-səhər durdum. Özüm gecən elə bir narahat idim. Yuxu da görməmişdim, ancaq yatmadım da. Ki bu uşaq axı zəng eləyirdi tez-tez mənə. Heç olmasa bir gündən bir də varsa, çox yox, vaxtım yoxdur deyirdi. Ana nə tərsən, yaxşısan mı? Bu sözü deyirdi mənə. Demir, 14-üdür, 3, 10 danışıb, 4 gün demir. Ora dostlarına, tanışlarına hamıya zəng elədim. Mən hamı bilirmiş, başa batmış anasından başqa. Ölmüş anasından başqa. Haradasa günorta. Günorta saat 2. Cəmaat həyətdə yığılanda görəndə məhətdər qaldım. Demədilər mənə, sonra çox ant, oyan boyan dedilər ki, yaralanıbdı. Dedim Allahım. Allah, tək Polad yaralansın, iki keçi olmasın, iki gili olmasın, bir dənə dili ağzı olsun, yaxşı olsun. Sırazı, gedim görüm ki, yaralanıb da belədir, iki dənə qurban sırazı gətirib, hospitalında bandı kəsəcək. Biraz da dedilər, nə yaralayıb, balon yoxdur, gedir. Bax, belə, onda təsəvvür edəksən, anan necədir? O hissləri heç cür izah eləmək olmaz. İnanın ki, bugün 7-ci gündür. Tanıyanların, bilənlərin heç birimizin gözümüzün yaşı qurmur.
Ölməli oğlan öldü. Her şey için de o gülüşler için, o benim yüzüme, o ondan əlavə baxmayıb mənə. İnanırsan ki sen, gecə də gəlirəm, o şəkilin qabı 50 dəfə gəlirəm bura, onun danışıram, gəyib kapıya çatıram, bir də gəlir. Gəyib kapıya çatıram, bir də gəlir. Bir dənə təsəllini prezidentimlə tapıram ki, mənim balamı qanın yerdə qoymayacaq. Kimsə son görüşün nə zaman olacağını bilmək iqtidarında deyil. Aybənizdə atasına son dəfə hələlik deyərək onu rahat şəkildə qapıdan yola salır. Əşyalarımızı toplamağa kömək eləmişdi. Çıxanda işə tələsirdi. Elə bir ürəyinə dalmışdı. Heç nə belə qucaqlaşdıq, ayrıldıq çox sadə bir şəkildə. Həmişə atama öz sevgimi bildirmişəm, çox istədiyim demişəm. Ona layiq bir insan olub, amma kəş axırıncı dəfə ayrılmasın əvvəl, bir dəfə də deyərdim. Axırıncı dəfə. Bu günlər ərzində generalımızın ruhunu şad etmək üçün hər kəs əlindən gələni etməyə çalışırdı. Onlardan biri də Azərbaycan Rəssamlıq Akademiyasının 4-cü kurs tələbəsi Təbriz Sultanlı idi. Xəbəri eşidən kimi Təbriz Sultanlı qəhrəmanımızın büstünü hazırlamağa başlayıb. Ya bu Polad Həkimovun şəhid olduğunu eşidən an mən məlumatlar oxudum və bu məlumatlarda oxudum və bildiyim an ki, generalımız Səngərdə, ön xəttdə əskərlərlə bir yerdə döyüşməyin eşidən anı çox duyğulandım və düşündüm ki, mən generalımızın heykəlini hazırlamalıyam və həmin an başladım kiçik ölçüdə, gil versiyada eskizlər etməyə, xarakterini axtarıb tapmaq, büstün necə olacağını hazırlamaq üçün və bunları tapandan sonra başladım bu böyük ölçüdə büst hazırlamağa. Bu büst, böyük ölçüdə başladığım büst 4 günə başa gəldi. Duyğulandım əlbəttə ki, çox duyğulandım və işlədiyim anda əsas verməyə çalışdığım xarakter oydu ki, şəhidimizin üzündəki nuru əks etdirmək istəyirdim və düşünürəm ki, o nuru da əks etdirmişəm. Sanki hər kəs qəhrəmanımıza sığınmışdı. Onun yanında özünü təhlükəsiz hiss edirdi. Vətən də ona sığınmışdı. Əminəm ki, vətən də onunla qürurlu idi. Evdən çıxanda qapıda bir qaranquş yuvası gördüm. O qaranquş ki, balalarına onun qapısının ağzında sığınmışdı. Qəhrəmanımız isə bir də bu pillələrdən qalxmayacaq. Bu həyətdə, bu eyvanda görünməyəcək. Amma İndi qəlbimizdə daha böyük iz qoydu, silinməz bir iz. Hər kəs onun dəfninə yığışmışdı. Hər kəs onu fəxr ilə yola salırdı. O, son mənzilə nazir çiynində gedən ilk general idi. Onunla hər an fəxr edəcəyik. Onun rahat uyuması üçün çalışacağıq. Unudulmaz qəhrəmanımız, general-mayor Polad Həşimov, ruhunuzun qarşısında baş əyirik.